Oktyabrın 14-dən 15-inə keçən gecə cəbhənin Ağdərə, Ağdam və Füzuli, Hadrut, Cəbrayıl istiqamətlərində əvvəlki günlərdə olduğu kimi vəziyyət gərgin olaraq qalıb. Müdafiə Nazirliyinin məlumatına görə Ermənistan Silahlı Qüvvələrinin bölmələri gecə ərzində cəbhənin bəzi istiqamətlərində Azərbaycan ordusunun mövqələrinə basqın etməyə cəhd göstərib. Qoşunlarımızın həyata keçirdikləri uğurlu tədbirlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi və avtomobil texnikası məhv edilib. Beləcə, qarşı tərəf ciddi itki verərək cəbhənin müxtəlif istiqamətlərində geri çəkilməyə məcbur edilib. Məlumat da ondan aydın olunur ki, düşmənin canlı qüvvəsi, döyüş texnikası, silah, sursat və yanacağı tükənmək üzrədir. Humanitar atəşkəs rejiminə əməl edən qoşunlarımız bütün cəbhə boyu əməliyyat üstünlüyünü saxlayır.